Müğənni Xuraman Şuşalı sosial media hesabında paylaşım edib, ifaçı ailə üzvlərinin qətlində ittiham olunan Əhməd Əhmədovun anlaqsız olduğuna görə cəzadan azad edilməsinə münasibət bildirib. Beləcə, Əhmədlər çoxalacaq, deyəcəklər ki, dəlixanada yatıb çıxacaq deyə Xuraman paylaşımında yazıb. Qeyd edək ki, Əhməd valideynlərini, 9 yaşlı qardaşını, bacısını və onun az yaşlı qızını xüsusi amansızlıqla öldürməkdə ittiham olunur. Keçirilmiş ekspert rəyləri ilə onun cinayəti anlaqsız vəziyyətdə törətdiyi təsdiq olunub, əks halda cəzası ömürlüyüydü. Əhməd barəsində Maştağa qəsəbəsində yerləşən ixtisaslaşmış psixiatriya xəstəxanasında məcburi müalicə tətbiq olunacaq.